Salam, çox hörmətli və dəyərli VIP Maşdağı izləyicilərimiz. Bugün sizlərə Maşdağı qəsəbəsində, Savalan yaşayış massivində, 6 sotun içində 2 mərtəbəli, şəxsi tikili 2 mərtəbəli evə tanış edirəm. Hal-hazırda evimizin həyət hissəsindəyik. Dəyərli izləyicilərimiz, evimiz ümumi 6 sotdadır. Arxasında da torpaq sahəsi var. İndi keçib oranı göstərəcəm sizə. Rahatlıqla həyətinə bir 3-4 maşın yerləşir belə. Bir dənə də plus qarajı da mövcuddur ki, yəni, belə hündür qarajı var. Onu qeyd edirəm ki, bax, mərtəbələr arası monolit betonla. Sistem kombini, həyətdə ayrıca sanitar qovşağı var. Bütün kommunallar daimidir. İsti sistemi də kombidir. Ha, kombi hazır. Buradadır, işlək vəziyyətdədir. Keçək də evin arxasını göstərim sizə. Evin arxasında belə bir meyvə ağaclarıdır. Sonra toyuq cüzə üçün nəzərdə tutulmuş hindi belə deyək. Buradakı belə boşluq torpaq sahəsidir. Keçək indi evin içərisindən tanış olaq. Qalxaq evin otaqlarına. Dəyərli izləyicilərimiz, hal-hazırda evimizin birinci mərtəbəsindəyik. Evimizin birinci mərtəbəsində, deməli, sağ tərəfdə belə bir mətbəxdir. Onu deyim ki, evimizin deməli yuxarı hissəsi təmirlidir, aşağısı biraz təmirə ehtiyacı var birinci mərtəbənin. Yəni orta təmirlidir. Bu tərəfdə deməli üzbəüz yerləşir belə bir otaq. Burada da yerləşir dəyərli izləyicilərimiz digər belə bir otaqdır. Onu deyim ki, evimiz cüt daşlandır. Bu qapı isə qaraja çıxışdır birbaşa. İndi isə qalxaq evin deməli ikinci mərtəbəsinə, dəyərli izləyicilərimiz. Bura evimizin ikinci mərtəbəsidir. Solda yerləşir ikinci mərtəbəyə aid mətbəx. Burada yerləşir belə bir qonaq otağı. Burada da belə bir böyük yataq otağıdır. İsti sistem kombi qeyd eləmişdim. İkinci mərtəbədə radiatorlar falan hamısı yerli yerindədir. Bura digər yataq otağıdır. Bura isə sonuncu yataq otağı. Evimiz ümumi 6 otaq, 2 mətbəxdən ibarətdir. Sonda isə sanitar qovşağı göstərim sizə. Burası evimizin sanitar qovşağıdır. Hamam otaqla sanitar qovşağı. Və onu da sonda deyim ki, evimizin eyvanı da mövcuddur. Buradan eyvanı birbaşa çıxmaq mümkündür. Qiyməti gəldiksə, dəyərli izləyicilərimiz, gördüyünüz bu evimizin qiyməti 125 min manat deyilir. Real alıcıya ev sahibi tərəfindən endirim var. Sənəd isə icranın sərəncamıdır. Əlaqə nömrəmiz aşağıda qeyd olunub və səhifəmizdə mövcuddur. Bu və digər evlərlə tanış olmaq istəsəniz, səhifəmizi keçib baxa bilərsiniz. Bizi izləməyi unutmayın. Sağ olun.